Salam, bugün burger videosu çekeceğiz. Burada çöreğimiz var. Bu çöreği ben bir gün evvelden pişirmişim. Onun videosunu bu videoya alab edeceğim. Salam, bugün biz burger çöreği düzeldeceğiz. Bunun için bize lazım olan erzaklar undu, sudu, uşaq yemeydi. Bu demeli quru sütdü. Yani uşaq yemeği dediğim quru sütdü, mayadı, duzdu, şəkərdi, şəkər tozudu, əridilmiş yağdı və yumurtadı. Daha dəqiq qramlarını mən yazacağım, orada baxarsınız. Biz indi quru ərzaqlarımızı qatırıq ilk öncə. Unumuz, şəkər tozu, maya, duz və o səsi gələn uşağın yeməyi. Quru ərzaqları qatandan sonra onları qarışdırırıq. Tam bir-birinə qarışsın. Daha sonra kərəyağını əlavə edirik. Yumurtamızı əlavə edirik. Və suyumuzu əlavə edirik. İndi bütün bunların hamısını qarışdırırıq ilk öncə. Daha sonra əlinə qarışdırmağa keçirik. Xəmirimizi çıxarırıq, dəzgaha qoyuruq. Daha sonra xəmirimizi yoğururuq. Xəmir biraz yapışqan olur. Başlıqda yoğurmağa başlayırıq. Artıq xəmirimiz hazır vəziyyətə gəlib. Daha sonra qabımızın içinə biraz yağ əlavə edirik və xəmrimizi qoyuruq qabın içinə. Üstünü streçlə bağlayırıq. Saat yarım otaq temperaturunda saxlayırıq. Xəmir özünə gəlib. Xəmiri çıxardırıq. Bunu belə düz düzəltdikdən sonra 6 bərabər hissəyə böldük. Mən biraz çörəkləri yekə eləmək istəyirəm, ona görə 6 hissəyə bölürəm. Hissələrə böldükdən sonra bunu bu şəkildə bükürük.
bu vəziyyətdə düzləşdirdik. Kündələri belə düzəldəndən sonra üstünü streçlə bağlayırıq. Üstünü bağladıqdan sonra daha yarım saat otaq temperaturunda saxlayırıq. Yarım saat gözlətdirdik. Artıq kündələrimiz hazırdır. Üstünə yumurta ilə çəkirik. Daha sonra üstünə küncütlər əlavə edirik. İndi isə öncədən 180 dərəcə qızdırılmış sobamıza yerləşdiririk. Üstü tam qızarana kimi ki, artıq çörəklər hazırdır. Artıq burger çörəklərimiz hazırdır. Çox yumuşaq çıxdı. Belə yoxlamaq olar. Bir dənəsini içinə açıram. İlk öncə soğanlarımızı qızardırıq. Qızarmış soğanla burger çox yaxşı olur. Onun üçün birinci soğanları doğrayırıq. Çox incə olmaq şərtində. Soğanı hazırlamaq üçün ilk öncə yağımızı əlavə edirik. Bitki yağı olmalıdır, ya zeytun yağı olmalıdır. Yağ biraz qızdıqdan sonra soğanları əlavə edirik havaya. Və tuzunu əlavə edirik. Soğanımız hazır olan kimi ətlərimizi hazırlayaq. Çörəklər böyük olduğu üçün ətlər də biraz böyük olmalıdır. Ətlə biraz da çox alıram. Ətlərimiz hazırdır. İndi parçıq qanayla çəkirik. Soğanımız
Soğanımız biraz kızarandan sonra ocağın altını kısırız. Yavaş yavaş tam erimesini gözlüyoruz. İndi burger için sosumuzu hazırlayırız. İlk önce mayonez alırız. Daha sonra ketçup ve sweet chili sosu. Bu biraz şirindi. Ama güzel dadı verecek. Bu sosu aslında xardal da katmak lazımdır. Ama xardal acı olduğu için biz sevmediğimiz için katmırıq. Tam karıştırdık. Sosumuz da hazır oldu. İndi isə çöreklerimizi kesip kereyağında kızartacağız. İndi isə çörəklərimizi qızardırıq. Onun üçün kərəyağını əlavə edirik. Yağ biraz qızdıqdan sonra çörəyimizi əlavə edirik. İndi çörəklərimizi çıxardırıq. Soğanımızın hazır olmanı çok az kalıp, demek olar 20-25 dakikada ki soğan kızarır aşağı otta. Neredeyse 10-15 dakikada vəziyyətdə kalmalı. İndi ətimizi hazırlayacağız. Tavamızı koymuşuq kızmağa. İndi ətimizi tavaya yerləşdirə bilərik. Eğer böyle bir tavamız yoksa adi tavada da denemek olur. Hiç bir problem yok. Etimiz pişerken tuzunu istiyorsunuz haber edin. Evvelce'den tuz götürülmüş. Artık soğan hazırdı. Qabdan alırıq. Alarken qavuşun yağını sıxın. Əti çeviririk. İndi isə ətin üstünə peynir əlavə edirik. Ətlərimiz də bişdi. İndi burgerimizi hazırlayırıq. İlk öncə alt təbəqəyə sosumuzdan yayırıq. Daha sonra üstünə kaxa əlavə edirik. Birinci təbəqətimiz və ikinci təbəqə. Daha sonra üstünə karamelize olunmuş soğandan əlavə edirik. Çörəyimizin üst təbəqəsində sosluyuruq.
Və burgerimiz hazır.